Bax bu vəziyyətdə yaşamaq olar, bax elə. Yarım kül olub, bunu eləməliyik. Deyirəm, içim ağrıyır, içim ağrıyır. Kimə deyək dərdimizi, hansı qapını döyək, hara gedək? Bizə bir yol göstərsinlər. Binəqədi rayonu Səttar Bəhluzadə küçəsi 38 ünvanında yerləşən yataxana martın 21-də yanıb. Yanğın zamanı 8 ailənin əşyaları da daxil olmaqla məskunlaşdıqları otaqlar tamamilə yanıb. Digər otaqlarda isə yaşayış mümkünsüz hala çevrilib. Yanğın zamanı ailələrə xeyli maddi ziyan da deyib. Həmçinin ailələr sözün həqiqi mənasında küçədə qalıb. Sakinlər deyir ki, getməyə başqa yerləri yoxdur. Aidiyyatı qurumlardan onlara yaşamaq üçün çadır belə verilməyib. Onlar ölkə başçısından kömək istəyirlər. Mənim özüm Ermənistandan gəlmişəm, 89-da Qasqaraş gəlmişəm, Qasqaraşda gəlmişəm. Gəlmişəm, mənim evim olmuyordu, kızım xəstə olduğuna görə, mühtərəm prezidentimiz Allah rəhmət eləsin, o qaçqınların hamısına, Ermənistan qaçqınlarına ev verdi. Mənim uşağım xəstə olduğuna görə, mən evin dalına düşə bilmədim, uşağımın dalıca ora-bura qaçdım, ev ala bilmədim. Sonra gəlmişəm, burada bir otaqda məskunlaşıram, 22 ildir bu qaçqınlarla bir yerdə yaşayıram. İndi də mənim bir otağım var, orada da 12-11 baş küfləti. Qızım, gəlim, oğlum, nəvələrim biri otaqda qalırıq, qonşularım şaha. İndi otaq biri qaralıb, kül olub, parpaltar, xəlçə, hamısı bərbat vəziyyətdədir. Nəvəm zəhərləndi, nə günə düşdü, 2 gündür. Böyün 4 gündür, 3 gündür biz heç nə yemirik. Nə ışıq var, nə bir yerdən gəlb bir şey yemək verən var, az susamız qırılır. Belə olmaz, qurban olun prezidentimizə. Bir təfə dəmir yumruğunu yerə vursa, onun xəbəri yoxdur. Bizə aidiyyatı orqanlar da köməkləyirlər. Bizim hər şeyimiz yanıb kül olub. Baxın, adi xəlçədir. Bunu qaçqın hamısı pul verib, boğazından kəsib atıb gəlir. Burada bu kvadratda, bu neçə kvadratdır bura? Burada neçə baş ailə yaşayır. Hamımız qırılırıq. Valla bir dənə gəlb bizim dərdimizə, sərimizə baxan yoxdur. Mənim özüm, indi mənim ora yanıb, balalarımı. Bu iş 12 baş küfləti hara aparım. Gedim kimə sığınım? Hansı qapıya gedim mən? Deyilər pandemiyadır. Mən burada uşaqlar öz sürətdən ölür. Qohum əqrəbə də yoxdur. Gedəm qapısında qalam. Xəstə uşaqları hara aparım. Bir qızım var, sudurqa xəstəsi. O günlərsi, onlar hamı da bilir ki, sudurqa xəstəsini yerdən xəlbətdən qayıtırır. Qapı pəncərə qırıldı ki, durun, yangın düşür, yangın düşür. Qızı qəflətən oyaqdım, bir təbə yerində tutum. Hadiyizdə yıxıldı, zaman sürüdü, dadabardı. Bir təfə küçədə düşübdü. Dırnağı ilə belə əsməsi olub, dırnağını vurub bəbəni deşibdi gözünü. İndi gözündən çirşi su axır. Mən hara gedim, dərdimi kimə deyim, kasıb adamım, ərsiz qadınam. Bir dənə oğlum var, orada küfləti güclə, orada burada işləyik küfləti güclə gətirib dolandırır. Bizim dərdimizə, sərimizə baxan yoxdur. Cəmatın hamilə gəlinləri, körpə uşaqlarımız, tamısı qorxu içində yaşayırıq. Dünən ikinci mərtəbədə deyir ki, sən qapanma olubdur, işıqlardan yenə bacar düşüb. Yığılıb qonşular söndürüblər. Yəni ki, bu bərbat vəziyyətdədir, bacarın vurduğu suyun hamısı binalardan axıb tökülür. Valla azıraqsaqlı vəziyyətdəyik, bizə baxan yoxdur. Dərdimizə baxan yoxdur. Xahiş edək bu sözümüzü, bizim səsimizi prezidentimizə çatdırsınlar. Bizə bir əncam qılsınlar. Mən iki dəfə qaçqın düşünür, həmən ürəyim xəstədir. Ta ürəyim bir tıqtıqdan ki, böyün nə oldu, sabah nə oldu. Bərbat vəziyyətdə özü də avariyyəni binadır bura. Bizi bir yerə köçsünlər, bir yerə yıxsınlar. Dövlətimizin o qədər boş yerləri var ki. Baxsınlar, dərdimizə baxsın. Bu küçələr, heç olmaz bu uşaqlara yazıqları gəlsin. Xəstələrimizə yazıqı gəlsin. Deyək, qardaşına hamilə gəlir var. 5-ci mərtəbədən sürtdüyüb zalıqları yerə. Onu da özü zədə alıbdır. Körpə uşaqlarımız, hamımız qalmışıq ortada. Xəstə analarımız var, bacılarımız var. Kimə gedək dərdimizi deyək, bilmirəm. Neçə gündür necə yaşıyorsunuz? Heç olmaz, bax belə. Əllərimə bax, əllərim indi yumuşam, gəlmişəm, çəkilir var. Əllərimiz yara tutubdur, bax zil-zibil təmizləyirik, evi içində təmizləyirik. Deyir, uşaqlarımızı yığıb paltolar, yüveş yoxdur, paltoların altında yatırdırıq. Bizim dərdimizə dərman verən yoxdur, deyən yoxdur ki, ay bala, niyə yalıbsınız, niyə belə şərəkdə yaşayırsınız? Heç bir qapımızı döyən yoxdur. İki nəfər gəlin, mənə işlə həkim adam yazır, pozur, həl çıxdı, getdi. Bir nəfər gəlif deymir ki, niyə bu vəziyyətdə yaşayırsınız, niyə yandı bura, harada yaşayasınız, harada sığınasınız? Bu qışın günündə, xəstəliyin bu vaxtında, pandemiya dövrüdə, maskasız yaşayan çıxırsan tutub asırlar. Niyə xəstəlik yayılmasın? Və virus bizi yaydı, öldürdü, axı xəstə, həmi soyuq, həmi yeməyimiz yox, yatmağa yerimiz yox. Bilməm, Allah, elə yetim kesir kimi yaşayırıq da. Aidiyyatı qurumlara zəng eləmişsiniz? Eləmişik, hər yerə vurmuşuq, hər yerdən də gəlmək, bir dənə hardan gəlməlidir. Fevqəli hallardan gəlib baxmalıdırlar ki, bizə deməlidirlər ki, gedin bir yerdə sığının, bura remont elə. Bax, bu vəziyyətdə yaşamaq olar, bax elə. Yarım kül olub, bunu eləməliyik. Deyirəm, içim ağrıyır, içim ağrıyır, kimə deyək dərdimizi, hansı qapını döyək, hara gedək? Bizə bir yol göstərsinlər. Deyək, körpə uşaqlar, əyinləri başları yoxdur. Bax, indi qışda uşaq belə gəzər, padiyyazda belə zəng gəzirlər, zir-zibin içində. Ümumiyyətlə, neçə ailədir bax bu vəziyyətdə? Ümumiyyətlə, bu 5 mərtəbənin hamısı belə.
yanan 7-8 ev var, təmiz kül olubdur. Neçə evdə buranın yeri qalan, hamısı bax qara, pis, heç nəfəs almaq olmur. Bax, elə bir ki, zəhərlənmə gedir. Hər gün biz qatıq yeyirik. Vallahi uşaqlar çörbələ qatıq yedir. Deyir ki, bu neçə dəfə qatıq, 2 gündür, 3 gündür yatır, bir gün qatıq gəldi yanıma ki, nənəm gedib ora, gəlirəm yanına. Biz harda yaşayaq, hara baxaq, kimə deyək dərdimizi bilmirəm. Xahiş edirəm, heç olmasa bizim dərdimizə bir dərman olsunlar. Bir desinlər ki, çıxın gedin, filan binada qalın. O qədər Azərbaycana qurban olun, prezidentimizə qurban olun. Boş otaqları var. Qaçqınlar üçün evlər tikmişlər. Heç olmasa biz 10 günü, 15 günü yerləşdirsinlər. Biz demirik, torpaqlarımızı alıblar. Ha vaxt olsa gedəcəyik. Amma ki, bir 10 gün bizi yerləşdirsinlər, bu uşaqlara yazdıqdır, körpələrə yazdıqdır. Bir heç olmasa ya bu remont eləsinlər, versinlər bizə. Biz heç nə istəmirik. Yalan əşyalarımız da cəhənnəm, onlar da yıbar. Heç olmasa otağımızı istəyirəsinlər, versinlər bizə. Xan kəndinin deputatı var. Xocalının deputatı, 30 ildir Xocalının deputatı var. Zəngilanın var, Cəbrayılın var, Füzulünün var. Burada da ki, o rayonların qaçqınlardır məşğınlaşıb. O deputatlardan geç sual verin, gör bir dənəsi bu dərləgün zonasına gəlib bu qaçqınlarla maraqlanan var. Amma televizorda çıxanda hamısı qaçqınların adından ağızlarını açıb belə danışırlar. Niyə gəlib bir maraqlanmır?